Xəzər dənizində kruizlərin təşkili ilə bağlı müvafiq təkliflər hazırlanaraq aidiyyatı qurumlara göndərilib. Bunu Dövlət Turizm Agentliyinin mətbuat xidmətinin rəhbəri Kənan Qulzadə deyib. Onun sözlərinə görə kruizlərin başlanması Rusiyanın təşəbbüsüdür və həmin gəmi Pyotr Veliki gəmisidir. Onu Rusiyada hazırlayırlar. Rusiya prezidenti Vladimir Putin Bakı səfəri çərçivəsində həmin məsələyə qayıdıb və Rusiyadakı tərəfdaşlardan tələb edib ki, bu iş tezləşdirilsin. Biz Həştərxan quberniyasının Turizm Nazirliyi və müvafiq dəniz qurumları ilə danışıqlar aparırıq. Azərbaycan həmin gəmi üçün artıq dayanacaq verib. Kruizin 2020-ci ildə başlanması gözlənilir. Bu, Xəzəryanı 5 dövlətə əhatə edəcək. Agentlik rəsmisi qeyd edib ki, Azərbaycan turizminin inkişafı üçün böyük bir imkan var. Bu layihə tam olaraq Rusiyanın layihəsidir. Azərbaycan və digər dövlətlər buna dəstək olurlar. Qiymətləri Rusiya tərəfi müəyyən edəcək. Əlbəttə, qiymətlər çox yuxarı olsa da, biz öz təkliflərimizi verəcəyik ki, daha sərfəli olsun.